Hörmətli dinləyicilər, axşamınız xeyir olsun. Bakı vaxtı ilə saatlarımız 6-ya 5 dəqiqə işlədiyini göstərir və ANSM radio stansiyasında Bazar Ertəsi Talk Show-su start götürür. Sizinlə Tofiq Həsənli Soydu studiyada və hər birinizi salamlayıram. Eyni zamanda bizim qonaqlarımızı da az sonra salamlayacağım. Onlar bizim studiyamıza təşrif buyurmaqdadır və mövzumuz nəyindən ibarət olacaq, onu sizə açıqlamaq istəyirəm. Bugün biz Azərbaycanın gənc qızları haqqında danışacağıq. Azərbaycan qızı haqqında danışacağıq. Biz ötən talk show-larımızda mövzularımızda Azərbaycan kişisi, Azərbaycan qadınına ayrıca toxunmuşduq ayrıca mövzular. Amma bu dəfə istəyirik Azərbaycan gənc qızlarına toxunaq. Yeri gəlmişkən xatırladım ki, sabah beynəlxalq gənclər günüdür və elə bunun münasibətlə bütün gəncləri, gənc həmvətənlərimi təbrik edirəm. Gəncliyə, gənclinin adını doğrultusunlar, həmişə müsbət mənada. Keçək mövzumuza və studiyamızın qonaqları da var, hansı ki Azərbaycan gənc qız anlamı ilə bağlı öz fikirlərini bizimlə bölüşəcək də söhbət yazıcı İlyas Tapdıqdan və eyni zamanda Azəri Türk Qadınlar Birliyinin sədri Tənzilə Rüstəm xanımdan gedir. Hər ikiniz xoş gəlmisiniz, şadamsı görməyə burada. Hörmətli dinləyicilər, 493-22-58 nömrəli telefon və 902 SMS nömrəsi ixtiyarınızdadır. 493-22-58-ə zəng vura bilərsiniz və 902 SMS nömrəsinə 050-51-55 abunəçəri SMS yazmaqla bu suala cavab verə bilərsiniz. Azərbaycan gənc qızları. Azərbaycan gənc qızları sizin fikrinizcə necə olmalıdır? Belə bir sualı ilk olaraq Tənzilə xanım sizə müraciət edeyim. Ümumilikdə, mən özüm də gəncəm təbii ki və gənc həm cinslərimi gördükdə həyatda onların daha çox sərbəst olmaq, daha çox azad olmaq, daha çox maksimalist olduğunu görürəm. Əvvəllər də belə idi mi? Yoxsa müasir gəncliyin simvoludur bir növ? Əlbəttə, müqayisə eləyəndə əvvəllər tutalım ki, bir 30 il bundan öncə mən götürsəm müqayisədə, indiki azadlıq hansı ki o gənclərə verilib, müstəqillik o gənclərə verilib. O 30 il bundan öncəki gənclərə o müstəqillik, əgər söhbət gənc qızlardan gedirsə, onlara o müstəqillik verilmirdi. Mən düşünürəm ki, bilirsiniz nə mənada, ən azından bəzi sədlər var idi, bəzi sərhədlər var idi ki, onu ailədə də, məktəbdə də, universitet həyatında da bunu gənclərə göstərirdilər yol olaraq. Yəni, müstəqilliyin də, azadlığın da bir sərhəddə olmalıdır. İndiki gənclərə verilən, o dönəmin gənclərinə, mən şəxsən özümə qoyan sədlərlə çox razı idim. O dönəmdə ki, bizim mənəvi baxımdan yetişməmizdə çox böyük rol oynadı. Hansı sədlər idi, Tənzilə xanım? Məsələn, bilirsiniz, birinci böyük-kiçik yeri çox önəmli idi. Böyüklərə hörmət. Bu bir axsaqqallarımızın aləmizdə eşitdiyimiz sözlərdir və yaxud qız uşaqlarının həddindən ziyadə bizsiz bu azadlığı indiki gənclər tam anlamından ya anlamırlar ya da ki sui-istifadə halları çox olur onlara verilən bu müstəqillikdən. Amma yəni böyüklərə hörmət yoxdur mu indi bunu demək istəyirsiniz? Yox, bir 30 il bundan müqayisədə demək olar ki, həddindən ziyadə daha çox açıq-saçıqdılar, sözlərinin sərhəddi yoxdur, çox rahatça özündən yaşlı adama həqarət eləyə bilirlər və yaxud cavab qaytara bilirlər. Əgər özündən böyük səhvdirsə, niyə onu susmalıdır deməlidir cavab? Yox, cavabını verə bilir. Amma o da bir hörmət ədəb-ərkan səviyyəsində olur. İndi əgər bir 30 il bundan qabaq bir avtobusa yaşlı bir qadın ya yaşlı bir kişi minərdirsə, gənclər həmən durar ayaq olara yer göstərərdilər. Amma indi heç kəsin umurunda deyil. Belə deyil axı, Tənzilə xanım. Mən özüm hər gün ictimai nəqliyyatdan istifadə edirəm. İnanın sizə, yaşlı... Bəlkə siz verirsiniz o yeri. Cənablar verir, yox, oğlanlar verir. Amma mən sizə inanırım ki, elə qızlar var ki, yaşlı kişi, yaşlı qadın görəndə əlbəttə verirlər. Yəni bunu hamıya aid eləməyik. Yox, hamıya tək tük ola bilir, amma mən də ictimai nəqliyyatdan da istifadə edirəm, toplu yerlərdə də oluram. Ümumiyyətlə, danışıqların tərzləri tamam müxtəlif, bambaşqadır. Böyüklərin yerində açıq-saçıq danışmaq, həddən ziyadə bir o etikasızlıq, bu hallar çoxalıb, bu keçək də bizim cəmiyyətdə. Aydın, Tənzilə xanımın dediyi ilə razısın, hörmətli İlyas mənim. Demək olar ki, razıyam, əlbəttə çox müasir həyatda gördüyü, demək ki, çağdaş dünyamızda gördüyü əhvalatları olduğu kimi, yəni doğru dəyərləndirir. Ancaq belə xətlər də var ki, biz indi o da ailədən çox asılı olan məsələlər də var burada. Çünki ailə baxır hansı ailədə böyüyüb, hansı səviyyəli ailədə böyüyüb. Müəllim ailəsində böyüyən var, alim ailəsində böyüyən var, fəhlə ailəsində böyüyən var.
bəzəndə görürsən ki, heç bəlkə də ümumiyyətlə dünyada heç bir tərbiyəni qiymətləndirməyən insanların ailəsində böyüyən adamlar var. Lütfən üzr istəyirəm, siz deyirsiniz bu zaten sferadan asılıdır. Elə müəllim övladı var ki, həqiqətən də elə bəzən müəllimin belə də övladına yaraşmayan hərəkətlər edir ki, yəni eləyə bilir, bəli, o yəni bu mütləq mi? Mütləq bunu bağlamalı qaydanın. Yox, tam mütləq deyil. Yəni orada çox böyük əhəmiyyətli məsələlər var. Məsələn, mən demək ki, uşaq olan vaxtı 40-cı illərdə götürək. Mən kitab oxuyanda anamın heç bir təhsili yox idi. Deyirdi, oğul, hündürdən oxu, qoyunu mən də eşidim. Yəni az çox, yəni savada çalışırdı ki, malik olsun. O vaxtı mən Mir Cəlal müəllimin demək ki, bir gəncin manifestini oxuyanda gördüm anam o baharın ölüm səhnəsi var, orada hönkür-hönkür ağlayır. Yəni, o mənə elə təsir elədi ki, mən hardasa bir yazıq, bir fağır adam görəndə o yadıma düşür və o insanın əlindən tutmaq istəyirəm. Yəni, indiki gənclik, mən elə gəlir ki, yəni, kitabla bağlana bilmir. O bağlana bilməyənlər kitabla, onlarda daha çox o bugünkü... Yəsəm, gənc qızlardan danışırıq, gənc olanlara qıza oxumayaq, nəyə görə demək istəyirəm? Çünki gənc qızlar, gəlin bundan razılaşaq ki, kimlərsə oxumağa meyillidir, ali təhsil almağa meyillidir. Amma bugün elə ailələr var ki, icazə vermirlər təhsil almağa qıza. Bəs bunu niyə vurgulamayaq? Vətən Zərə xanım, bunu bildiririk. Tək tük elə ailə ola bilər indi. Yox, niyə? Var elə ailələr rayonlarımızda. Bəyəm rayonlar, təkcə Bakıdan ibarət deyil yaxı. Rayonda təhsil almağa meyilli qızlar da var. Amma deyilər ki, nə? 9-cu sinif qutardan oturursan evdə. Bundan necə razılaşır? Buyurun. Bax, mən o fikirlə də bir-iki gün bundan öncə belə bir proqram olmuşdu, orada da dedim. Deməli, bu çox qəribədir. Bir gənc qız çıxmışdı bizdən, deyir ki, mənə özdə yazışıdır. Deyir ki, mən aləmdə mənə oxumağı qadağ eləyiblər. Mən mübarizə aparmışam oxumaq üçün. Bugün Azərbaycan alə və bunu bütün Azərbaycan xalqına mal etmək olmaz. Təbii. Tutalım ki, 5-3 ailədə əgər qız uşaqların oxumasına izin verilmirsə, bunun da yolları var. Tapdıq müəllim dedi, bilirsiniz necədir? Görəsən 40-cı illərdən danışır, anasının səviyyəsindən dedi. Bax, görün, bir kənd tutalım ki, evdə oturan bir qadın oğlunun oxuduğu kitabda o faciəni, o hadisə nə olursa olsun onu dinləməyə ehtiyacı duyur. Görəsən 50 il bundan qabaq mı çox böyük inkişaf keçmişdir, yoxsa indi mi çağdaş bir dünyada yaşayırıq, Avropaya açılmışıq, dünyaya açıldığımız bir vaxtda ailələrin beyni bu qədər mi daş dövründən qalıb ki, qız uşaqlarla oğlan uşaqları arasında ciddi fərq qoyur. Əlbəttə, bu fərq biraz da mentalitetimiz var. Bu fərqlər hiss olunur rayonlarımızda da, şəhərlərimizin özündə də hiss olunur. Amma bu çox kütləvi halda deyil. Məsələn, Azərbaycanda mən yoldaşım yardımlıdandı. Çox 15 uşaqdılar. Ailədə 15 uşaqdılar. Sabir Rüstəm xanımdan söhbət edirik. Bəli, hamısı ali təhsillidirlər və qız uşaqları da ali təhsillidir. Görəsən, ən balacasının bugün 45 yaşı var. Necə olub bəs bu? O ən uçqar rayonlardan biri də yol yoxdur ora belə. Təbii ki, mənim nənəm də, misal üçün, nənəmi götürüm, o da oxuyub Bakıda. Yəni, bu İstisnalar var, təbii. Bilirsiniz, oxumaq istəmədikləri üçün bugün gəlin belə bir şey... Bunu bəhanə gətirirlər siz demək istəyirsiniz. Mən düşünürəm ki, bugünkü gənclik çox bayağı özəlliklə qız uşaqlarına aid edirəm. Güngül həyat tərzi, televiziyalarda olan o talk show proqramları var. Təkcə Azərbaycandayıq, başqa televiziya kanallarında baxırlar. Məsələn, plyajlar, filmlər tutalım, Braziliya filmlərinə baxırlar, plyajda çəkilib o filmlər. Orada nə fərq geyinirlərsə, onlar düşünür, elə bu həyatda da belə geyinilir. Səhərsi gün görürsən, əyinlərində o qeyimlə gəzirlər. Yəni, zevqlər dəyişib, dəyərlər dəyişib, onların dünya görüşü bir... İstiqamətli ehtiyacları var da, tənzirəm, bəs kimsə buna yol göstərməlidir. Necə olmalı bu, necə zevqlər? Bu zövq məsələsidir. Bizim hörmətli şairimiz düz dedi. Deyir ki, oxumaq həvəsi yoxdur gənclərdə. Amma bir şey var, oxumaq... Bilirsiniz, kitab oxumurlar, onların dünyadan xəbərləri yoxdur. Ta ki, kitab oxudular, kimsə belə geyinmək istəyir. Açıq-saçıq geyinir, bu onun zövq seçimidir. Yəni, inandırım ki, elə oxuyan qızlar tanıyıram ki, geyimdə onlar üçün bu... Yəni, o demək deyil ki, kimsə çox oxuyursa qapalı geyinir. Hə, mən nəyə görə dedim, geyinsin, onun geyinməsinə üzr istəyirəm, şey qoyan bilmirik ki, mən ona görə dedim, ədəb ərkan, geyin mədəniyyətdir, o da böyük mədəniyyətdir. O da mədəniyyətdir. Bəzən elə olur ki, bilirsiniz, ictimai yerlərdə geyim ayrıdır.
dəniz qırağında geyimədir. Bu böyük bir mədəniyyətdir. Təbii. Bunu bizim gənclərimiz bu dəqiqə tamamilə yanlış algılayırlar. Niyə? Bəs ona kim yol göstərməlidir? Bəs böyüklər hardadır? Əlbəttə ailədən. Bu ailədən başlayır. Birinci növbədə də qız uşağının yetişməsindən böyük məsuliyyətə ananın çiynindədir. Bəs niyə öz həmyaşıdlarınızı günahlandırmaq? Ha, indi, yəni, hörmət İlyas mən, niyə? Belə bir vəziyyətdir. Demək ki, əgər biz böyük gələcək var, yəni bugün bütün dünya çox kiçilib, yəni insanlar bir-birini görür, başqa-başqa yerlərə gedirlər, gəlirlər. Yəni bugünkü insan əgər oxumursa, əgər onun təhsili yoxsa, heç olmasa internetdə müəyyən məsələləri baxıb öyrənmirsə, onun gələcəyə evlat böyütmək haqqı qalmır. O gələcək çox inkişaflı olacaq. Yəni o inkişafın qabağında ola dayana bilməz. Əgər bu gün bir ata deyir ki, mənim qızım ilə oxumasın, bu çox böyük səhv verir. Məsələn, onda gərək evladların cəmiyyətə çıxmasın, şəhərə getməsin, insanlarla demək təmasda olmasın. Çünki səviyyəsi aşağı olacaq və o hadisələr törədəcək. Ona görə, yəni bizim respublika inkişaflı bir respublikadır bu gün. Biz dünyaya çıxan insanlarıq. Yəni bizim demək ki, respublikanın evladları hamısı təhsilli olmalıdır. Bizim demək ki, əvvəlki demək ki, 50-ci illərə layiq olmalıdır, 70-ci illərə layiq olmalıdır. Nə üçün? Bax, bizdə demək ki, rektor qadın olub, nazir qadınlar tanıyıram mən. Demək ki, Ali Sovetin mavini, sədri qadın olub. Yəni deputatlarımız yəni, böyük, var, nazirin işləri var. Böyük, demək ki, böyük işlərdə qadınla kişinin heç bir demək ki, zəhmətdə, əməkdə fərqi yoxdur. Yəni cəmiyyətdə görülən işlərdə də fərqi az olmalıdır. Halbuki sən evlad böyüdürsən, sən gələcək cəmiyyətə evladı göndərəcəksən. Yəni vəhşi bir insanı böyüdüb cəmiyyətə salmaq olarmı? Yəni ona görə oxumaq lazımdır, ona görə tərbiyə lazımdır. Və indi siz deyirsiniz bunu, məsələ bundadır ki, bugün rayonlardan Bakıya axın, yəni ki, qızların axını ki, oxumaq həvəsi ilə universitetlərdə oxuyan qızlar var, hansı rayondan oxuyublar həqiqətən, əziyyət çəkiblər və qəbul olublar. Belə qızlarımız da var, onlar da deyirlər. Amma bəzən elə olur ki, onlar Bakıya gəlirlər və burada olan sərbəstlikdən, valideynlərin nəzarəti olmadan yox olduğu bir şəraitdə tək də burada. Gəlir burada yataqxanada qalır, tələbə yataqxanasında və oxuyur universitetdə. Və azaddır, ona heç kim mane olmur, müəyyən mənada öz istiqamətini itirə bilir. Və müəyyən mənada yolundan azır. Bu məsələlərə biz mütləq toxunarıq. Qısa reklam arasından sonra hörmətli dinləyicilər, belə faktlar da var. Yəni, nəzarətsiz halda rayondan gələn Azərbaycan gənc qızı, bəzən Bakıda, şəhərdə, paytaxtda müəyyən suistifadə hallarına yol verir. Nərgiz Ticarət Mərkəzi. Alış-verişin doğru adı. Hörmətli dinləyicilər, talk show-umuz davam edir. Sizinlə Tofiq Əsənsoy, mövzumuz Azərbaycanın gənc qızlarıdır. Və studiyamızın qonaqları yazıcı İlyas Saftıq, eyni zamanda Azərbaycan Türk Qadınlar Birliyinin sədri Tənzilə Rüstəm xanım da hazırda. Hörmətli qonaqlarım, zəngimiz var studiyaya. Ramil telefon xəttindədir. Ramil, hər vaxtınız xeyir olsun. Axşamınız xeyir olsun Tofiq və dəyərli qonaqlarımızı salamlayıram. Xüsusilə də bizim hörmətli millət vəkilimizin həyat yoldaşını salamlayıram. Öz belə deyəm, ideoloji gözəl orijinal fikirlərinə görə və mən tam onların fikirləri ilə razıyam. Həqiqətən də hal-hazırda bizim gənc qızlarımızın yəni necə deyim, həm zövq baxımından, həm tərbiyə baxımından, həm milli mentalitet baxımından, intellekt, təhsil baxımından səviyyəsi get-gedə doğrudan da irəli getmək əvəzinə aşağı düşməkdədir. Yəni mən bir gənc oğlan kimi bir həyat öz təcrübəmdən bunu belə götürürəm. Statistika doğrudan da qadınlarımızın, yəni bu gənc qızlarımızın zövqünün çox aşağı səviyyədə. Məsələn, onların kişilərə zövqündən məsəl üçün götürək, hərbi ruhda, milli ruhda tərbiyə almış oğlanlara daha çox az üstünlük verirlər. Yəni belə deyək ki, tüfeyli həyatı sürən, nə bilim, ata belə hesabına fırlanan oğlanlara üstünlük, yəni belə. Bu həmişə belə olub. Siz niyə bu gün qabardırsınız? Yəni, mənim əvvəllər demirdilər ki, hətta valideyn özü qızım, sən elə bir yerə verəcəm ki, bəy nəslindəndir, filan mülk, körlük çəkməyəcəksin. Siz niyə indi bunu qabardırsınız? Bəli, bu gün də qız, gənc qız tutaq ki, kiminsə maşınına görə bəyənə bilər. Bu da var. Razıyam. Yəni günü bugün bu faktlar günü gündən çoxalmaqdadır. İkincisi isə məsəl üçün təhsilə, hörmətli qonağımız bildirdi onu sizin, yəni təhsilə marağı çox aşağı səviyyədə. Birinci növbədə qızlara, valideynlər təhsil haqqında təbliğat aparmaqdan, ərə getmək haqqında, ailə qurmaq haqqında, yəni həddi buluğa çatmamış, 18 yaşı tamam olmamış qadın, yəni analıq məsuliyyətini dərk eləməyən qız necə ailə qura bilər? Yəni tamamilə sizinlə razıyıq Ramil, təşəkkür edirəm.
önemli bir məqamı vurğuladı dinleyicimiz ki, bəzən təhsil almamış, heç oxumamış deyirlər ki, kızım elə ərə verim səni 16-17 yaşından. Bu isə bəzən çox böyük ciddi problemlərə gətirib çıxarır. Mən indi istəyirəm bax elə evlilik məsələsinə sizlə toxunum. Gənc qız ər seçimində, ümumiyyətlə bu valideynlərin nə dərəcədə göstərişinə əməl eləməlidir bu mənada. Tutaq ki, hesab eləyək ki, gənc qız qıraqda bir gözəl bir oğlanı sevir, ürəyi istəyir onu. Amma evdə isə deyirlər ki, yox, sən evlənməlisən bununla. Neyin əməlidir bu gənc qız? Yine gəlir məsələ, kökü dayanır ailədə. Ailədə özəlliklə ailənin, İlyas müəllim çox gözəl dedi, səviyyəsindən çox şey asılıdır. Mən yenə o fikrimdəyəm ki, əgər evdə, ailədə qadın güclü olursa, qadın eğitim səviyyəsi, səs səviyyəsi yüksək olursa, ananın özəlliklə, çünki evlad yetişdirir, nəsil yetişdirir bir ana. Fərd olaraq ailə özü də kiçik bir cəmiyyətdir. Ona görə o ananın dünya görüşünün yüksək olması, səviyyəsinin yüksək olması mütləq və mütləq evladlara təsir edir. Bəzən qızları ən çox hər zaman atalar məcbur edir bəzən evlənməyə erkən evlilik çağına. Belə bununla yanaşır. Analar çox vaxt bunun əleyhinə olurlar. Mən bunu da deyim sizə. Ona görə də bilirsiniz, seçim etmək... Bax, nə dərəcədə bugün Azərbaycan qızı öz anası ilə səmimidir? Nə dərəcədə səmimidir? Bilirsiniz, mən o da yenə deyirəm, tərbiyədən asılıdır. Bilirsiniz, ana evladını elə yetişdirməlidir ki, o qızı ona həm səmimi olsun, həm də dost olsun. Anasından yaxın dostu olmasın. Ən böyük dostu ana olmalıdır evladın. İstəyir oğlan, istəyir qız olsun. Bu dostluq münasibəti ailədə evlad ana münasibətindən daha çox dost kimi anasını görə bilsə, qız uşağı hər bir problemini ana ilə paylaşa bilir. Paylaşanda da sizin bayaq dediyiniz rayondan gəlib nəzarətsiz qallanda o yolunu azma belə el arasında deyil, o məsələlər olmur. Hətta gənc qızı, əlbəttə onun pərəstişkarları olacaq, əlbəttə bu gənc qızı o necə gənclik devridir də onun seçim etməyə, o kişiliyinin gələcəkdə şəxsiyyətinin gənclik formalaşdığı bir devirdir. Buna həm nəzarət, həm də nəzarət də baskıya çevrilməməlidir. Məsələn, valideynlər də bəzən evlatlarının iradəsini zorlayır. Mən də bunun da əleyhinəyəm. Məsələn, seçim haqqı tanıması lazımdır gənclərimizə. Elə yetişdirməlidir ki, mən inanıram ki, evladı ailədə normal yetişdirəndə o heç vaxt yanlış seçim etməz. Güvənər. Mən oğlumu da, qızımı da güvənərək ölkəmdən kənara belə oxumağa göndərmişəm. Heç bugünə qədər yanlış yapmadılar. Yanlış bir hərəkətlərini istəmədim. Bu sizin uğrunuzdur. Təbrik edirəm sən Zərəxan. Yox, o mənada... Aydın, yəni valideynin məsələn razıyam. Belə ailələr çoxdur, biləsiniz. Bəli, razıyam. Hörmətli dinləyicilər, buyurun qoşulun İlyas müəllim. 493-2280-ə zəng vura bilərsiniz və 902-ə. Buyurun İlyas müəllim və bir suala da cavab verərsiniz. Burada bir məqam da var. Demək ki, əgər laf erkən çağ ailə quran qız, gələcəkdə hər şey itirən deyil ki, o ali təhsil də ala bilər, o hər işlə görə bilər, alim də ala bilər. Yoldaşı qoymur. Mən çox tələbələr görürüm. Yox, bəs neyin əməlidir? Yoldaş qoymur və bu təsəvvür edin ki, o nadir halda ola bilər. Niyə çox ailələr də var? Yox, ola bilər. Əgər yoldaşı imkan vermirsə, demək ki, onda nadanlıq var, o gələcəyi görmür. Yaxud siz elə danışırsınız ki, hər bir evlənən qadının, qızın təhsil almaq imkanı var. O uşaq dünyaya gətirir. Ailə qurdular. Allah eləməsin. O gəncin başına bir iş gəldi. Bu ailəni saxlayacaq qızın səviyyəsi olmalıdır. Bunu hər bir oğlan dərk eləməlidir. Ya bunu dərk eləməlidir, əlbəttə. Yəni, qız elə deyil ki, qız cəmiyyətdə ancaq kölə kimi evdə xörək pişirsin. Yox, qız cəmiyyətdə bütün işləri görə bilən bir insan olmalıdır. Təsəvvür edin ki, qız oxumaq istəyir, əri qoymur. Qız uşağındadır və boşanır, gəlir öz evinə və o qıza münasibət necə olacaq? Əlbəttə, o qıza münasibət necə olacaq? Cəmiyyət onu qınıyır. Cəmiyyət onu qınıyır ki, bax bu boşanma hallarında gənc qızlar evlənəndə bu dünyada belədir ki, indiki zamanda, yəni əgər biz o köhnə zamanda isək, onda bilirik ki, falan vaxt bir pensiya alacaq, bir deyək ki, təqaüd falan. İndi belədir ki, əgər sən işləmirsənsə, əgər sən çalışmırsansə, həyatda var dövlət əvədi deyil. Mən Türkiyənin özündə 3 il işlədim, gördüm. Elə var adamlar var ki, 10 günün içində müflis olur və əlində heç nə qalmır. Yes, man, bunu... Heç bir oğlan da bugün sinəsinə döyənməz ki, mənim hər döyülər şeyim var. Axı, elələri heç var, bir qız da döyə bilməz. Onlara necə məsləhət verək? Yes, nə, onlara məsləhət budur ki, bu cəmiyyət sənə hər şəraiti yaradıb, məktəblər açıb, təhsil obyektləri, təhsil məntəqədə. Hər nə desən burada öyrənmək mümkündür. Yəni insan heç olmasa müəyyən bir peşəni cəmiyyətdə bilməlidir və yaşamaq üçün cəmiyyətdə tüfeyli olmamalıdır. Bunlar aydındır İlyas müəllim. Bəs əgər icazə vermir, misal üçün bax, əgər öz həyat yoldaşına, gənc həyat yoldaşına işləməyə icazə verir ki, mən qazanıram, pulu gətirirəm,
heç bir körlüğün yoxdur, səni təmin edirəm. Otursan evdə, mənim ailəmə qulluq edirsən. Yaxşı, bu qız neynəsin? Amma bu qız oxumaq istəyir, bu qız cəmiyyətə çıxmaq istəyir, işləmək istəyir, neynəsin bu qız? Ona görə də ailələr davamlı olmur, ona görə boşanma halları çoxalıbdır. Çünki dəyərlər, yenə deyirəm, dəyərlər itibdir. Hər şeyi maddiyyatla ölçülük. Bəyəm, əvvəl belə idi ki, əvvəl icazə verirdilər. Necə yəni, əvvəl? Əvvəl hər bir əl icazə verir. Mən deyərdim, bu mənada daha çox indi icazə var. Əvvəlki, mən sizə deyim, 40 il bundan qabaq intellektual səviyyəsi daha yüksək idi gənclərimizin, oğlanlarımızın daha yüksək idi. Əksinə, elçi gedəndə bir yerə professorları, alimləri, alimin oğlu istəyirdi deyə mənim tutalım ki, ailəmizdə belə hallar oldu, qürur duyurduq ki, bir ziyalı ailəsi istəyir. İndi isə biznesmənin oğludu. İndi valideynlər biznesmən axtarır, valideynlər iş adam axtarır. İndi biznesmənin həmişəlik deyil varı. Yalnızda qalsın. İlyas müəllim onu deməyir. Əgər səviyyəsi yoxsa, bu varı edəcək. Onun üçün səviyyə lazımdır. Onun gəlini də savadlı olmalıdır. Oğlu da savadlı olmalıdır. Nəvəsi də savadlı olmalıdır. Yəni gələcəyə hazır olmalıdır. İlyas müəllim, mən bəyək sual verdim. Böyük gələcəkdir bu, böyük həyatdır bu. Tənsarə xanıma ki, demək, qız bugün nə dərəcədə Azərbaycan qızı anası ilə səmimidir? Bəs gəlin müəyyən eləyək. Əgər səmimi deyirsə, niyə səmimi deyil? Əgər nənədən, anadan, qanında bir təmizliyi varsa yaxşı olacaq. Ayrı məsələdir. Nəyi demək istəyirəm? Yəni ki, təbii ki, xanım da qeyd elədi ki, dəyərlər, baxışlar dəyişib. Bu təbiidir. Zaman dəyişib. Biz 60-cı, 50-ci, 50 il əvvələ yaşamırıq. Zaman keçdikcə, dəyərlər dəyişdikcə, onun nizamlayacaq müəyyən normalar da olmalıdır. Hesab eləyək ki, bugün gənc qızın istəyi ilə onun anasını yanaşmır. Tutaq ki, gənc qız istəyir ki, dərsdən sonra, ikinci semində 6-da 7-də dərsi qutara geçsin, axşam vaxtı gənc qızlarının dostları ilə gəlsin və yaxud da ki, axşam geçsin hər hansı bir diskotekaya, gecə klubuna. Ona sözə deyir ki, sən nə danışırsan? Sən oradan çıxsan, sənin atan bilsə səni neynəyəcək? Buradasa artıq uçurum yaranır. Ana başa düşmür qızı, qızsa aldadır, gedir, gizincə eləyir. Bax, bu müasir. Müasir, belə deyək, gedişatla, müasir, belə deyək, yeni elementlərlə, nüanslarla bir qədər geridə qalmış, yəni geridə qalmış deyəndə köhnə vaxtların, keçmişin toqquşmasını bəs necə nizamlayaq? Bax, bunu necə başa düşsün? Yəni, bu hər ailədə olmur. Yəni, yenə mədəni səviyyədən və ailənin təhsilindən çox siyasıldır. İndi mən görürəm, qızlar hər yerdə var. Hansı, hara geçsəm görürəm ki, qızların orada çoxluğu var, nəinki olanların. Bu, biz elə zahirən belə baxırıq. Dərindən baxanda görürük ki, qızlar bugün cəmiyyətin ilə çox qoçaq üzvləridir, çalışan üzvləridir. Kişi yerini də işləyir, oğul yerini də işləyir. Yəni, anasını, atasını dolandıran qızlar da var bu saat. Yəni, öz sənətindən, öz deyək ki, bu internet saytında nə qədər çox, mən görürəm ki, işləyən qızlardır. Səhərdən axşama kompüterin qabağında, yəni başqa yerlərdə. Oğlanlar, bəzən oğlanlar da tənbəllik olur. Daha çox qəhrəmanlıq axtarır. Çılğın işləri can atırlar. Ancaq qızlar görsən elə ağır işləri çiğninə götürüb ki, bugün. Mən fəxr edirəm. Mən Azərbaycan, bəlkə də dünyada... Amma bəzən əksəri də olur, ha? Yox, mən Azərbaycan qızları tərəfdən, yəni mənim sözüm budur ki, yəni Azərbaycan qızlarına biz bədgövən deyilik. Ola bilər. Yox, biz indi mənfi məqamlar vurguluyor ki, onlar örnək götürsünlər. Müsbət məqamlarına toplanacaq. 902 gələn isimlər var. Salam, indi əksər gənc qızlar tərbiyəni valideynlərin yox, başqalarına götürürlər. Buna görə də valideynlərin heç bir günahı yoxdur. 5.45. Yaxşı, bəs kimdən götürürlər onda? Kimdən götürürlər və niyə valideynlərin götürmürlər? Niyə valideyn tərbiyəni vermir ki? Mühitə düşdüyü mühit çox önəmlidir. Bəzən gedib elə bir mühitə düşür. Elə bir çevrəsi olur, dostları, yoldaşları. Onu deyirəm, mənə rayondan gələn qız təsəvvür edin ki, gəlir, küsur elə bir... Bəs ona təsir edir. Bir də ki, bilirsiniz, mən yenə deyirəm, bu biraz çox vaxt qızlarımız bilərək, əlbəttə İlyas mənim sözlərinə qatıram, bizim qadınımız hər zaman qeyrətli, o necə deyim, hər əziyyətə dözməyi, ağır yük bilməyən, ailədə ən çox yükünü ailənin çəkən bizim qadınımız olubdur. Bugünkü gənc qız sabahın anasıdır, bunu unutmayaq. Bəzən biz çox, və nə gözəl, ona görə də ailələr çox az dağılırdı. İndi qızlarını çox yüngül həyat istəyirlər. Yüngül həyat nə deyirsiniz? Bilirsiniz necə? Hər şeyi hazır görmək istəyirlər. Məsələn, ailə qurursa, heç bir şeyə əlini vurmadan cehizi də hazır olsun, evi də hazır olsun, altında maşını olsun.
Bunlar hamısı əlbəttə yüngül həyatdır. Əziyyət çəkmək istəmir. Birisi necə idi əvvəllər? Əvvəllər tamam başqa cür idi. Mən belə bizim bəlkə mən niyə belədir? Yaxşı, deyirəm. Niyə belədir? Niyə belədir? Oxumuşuq da bəzən günüz oxuyub gecə işləmişik. İlyas müəllim düz deyir. Başa düşdüyünüz Zara xanım. Bilirsiniz. Fərqi dediniz. Bəs niyə indiki gənci belədir? Yaxşı, nədir? Niyə? Çünki nəyin təsirində belə? Bilirsiniz. Nəyin? Yenə cəmiyyətdə gəlir döşənir aldığı tərbiyyə. Gör, götür dünyası deyir, bu gənc kimdən götürür? Ay, Avropa meyilli olmaq bu işdə gətirib buna çıxarır. Heç bir yasaq yox, heç bir qadağa yox. Həyatda hər şey, 7 yaşından sonra hər istədiyi bir şeyi eləyə bilir və o yasaqlar olmadığını onlar düşündü, mən görüşlərim olur, deyirlər ki, biz yasaqları ona görə götürdük ki, nəyi uşaqlara yasaqlayarsansa ən çox qadağa ona həvəsi olar. Biz bu yasaqları götürdük, bugün Avropa gəncliyi nə gündədir? Məhv olmuş durumdadır. Qadağaların olmaması, demokratik mühit o demək deyir ki, bu xaos olmalıdır. Olur, anarxiyaya gətirir, çıxarır, suistifadə edir. Bəs burada tərbiyə var, tərbiyə var. Mən sənə tərbiyəni verirəm, sən bundan düzgün nəticə çıxar, 7 yaşda sərbəst. Ailədən, yenə gəlir orta aldığı təhsil. Bilirsiniz, hər şeyin başında yenə deyirəm, oxumaq, ailə, özəlliklə ailə və ailədə ana faktoru çox önəmlidir. Bir də mühit. Çevrəsi. 18 yaşı tamam oldu xaricdə belədir ki, əksər Avropa ölkələrində 18, bəlkə də 17 yaşında onu sərbəst buraxırlar ki, sən sərbəstsin. Valideyn deyir ki, bugünə kimi mən sənə öz borcumu yenə yetirdim, sən vətəndaşsan, mən sənin şəxsi həyatına o qədər də qarışmaq fikrində deyiləm, öz seçimini et, öz həyatını qur. Bu pisdir. Yoxsa bizim yox, o pis deyil. Yəni, əlbəttə, gərək ki, əgər o ailədə ki, o yetkin səviyyəli gənclik olur, xüsusilə qızları mən nəzərdə tuturam, yeniyetmə qızları, əgər onların şuuru, yəni dünya görüşü, savadı imkan verirsə, ata ona deyə bilər. Ona görür ki, deyək ki, bunun da heç bir təhsil almadı, deyilən də başına girmədi, deyək ki, cəmiyyətdə heç bir sənət qazanmayıb, ona demək olmayacaq. Bəli, onu da elə, ona görə demirlər ki, onda geri uçurumdan yuvarlanacaq. Bəli, savad vermir, tərbiyə vermir və təbii ki, avtomatik olaraq məntiqə uyğun olmur. Bəli, oradakı savad yoxdur. 18 yaşında, hə, 18 yaşında mən necə bu buraxa bilərim? Oradakı savad yoxdur, tərbiyə yoxdur. Düşünmür ki, mən ona tərbiyə vermişəm axı ki, axı mən buna, mənim tərbiyəmi almışsan, sən savad almışsan, sən belə artıq əski hərəkət eləməyəcəksən. 18 yaşında uşaq orta məktəbi qutarır, nə savad alacaqdır? Bilirsiniz, 11 illik savad orta məktəbi qutaran bizim siyasi idarə etmək istəyirik. Axı 17-18 yaşında gəncin formalaşdığı bir dövrdə ailədən bütün iplərini, bütün bağlarını qopararaq gedib müstəqil həyat yaşama istəməsi və bu şəraiti yaradanda da bəzən son o gənclərin çoxu həyatı faciə ilə qutarır. Ailə bağı çox önəmlidir. Ona görə biz deyirik ki, bugün Azərbaycanda bizim mentalitimiz olan o ailə bağını qoruyub saxlayır. Avropa bu ailə bağından xilas olub yoxdur. Rusiyada da bilirsiniz elə çox zamanlar bizim dönəmimizdə də yox idi. Bu ailə bağı çox önəmlidir. Mən evladımın əgər taleyini üzr istəyirəm, 17 yaşından sonra öz seçiminə buraxacamsa və sonda gedib seçimi də nə olsun tərbiyə vermişəm? O bəlkə o tərbiyə ona yetərli deyil, onun şəxsiyyətinin formalaşdığı bir dönəmdə. Yaxşı, nə dərəcədə müdaxilə edə bilər? Burada ata tərbiyəsi var, baba tərbiyəsi var, nənə tərbiyəsi var. Bəzən heç deyək ki, o qız da evladı tərbiyə edə bilmir, anası da, ancaq nənə tərbiyə edir. Yəni, bizdə vaxtı ilə uşaq baxçaları vardı, o uşaq baxçaları yenə var. Ancaq o əvvəlki uşaq baxçaları mənim yadımdadır. O uşaqlar o qədər səmimi idilər, o uşaqlar and içəndə. İnanın ki, o vaxt o parti xadimləri adından içərdilər ki, yəni o düzlük açılamışlar. O uşaqlarda əyrilik yoxdur, mən görmüşəm. Hətta bizim öndərimiz çox gözəl bir söz dedi ki, vaxtı ilə biz pionirdə yetişmişik. İlyas mənim, bunlar çox güzəl. Yəni, pioniri vurmaq lazım deyil. Heç kim vurmur pioniri. Yox, oradakı tərbiyə verirlər. O tərbiyə ocağı, insanları cəmiyyətdə, yəni, yaxınlaşdırır. Cəmiyyətin demək ki, qiymətini başa salır ki, cəmiyyət nə demək? Siz də eyni zamanda Tənzilə xanım da bugün Azərbaycan cəmiyyətinin ziyalıları hesab olunursunuz. Siz bugün, siz... İlyas müəllimin yanında biz ziyalı deməyə, mən utanaram özümə. Yox, siz çox gözəl ziyalısınız, Tənzilə xanım. Mən sizin çıxışlarınızı eşidirəm. Həm Aynesin, həm Asterin, həm başqa kanallarda. Siz son dərəcə özü siz adalan deyil. Siz çox güzel. Təvazökardır xanımımız. Aynını baş etmişdik. Azərbaycan ticarətlə rəhbəri yeyilən şəxslərdən biri olmuşsunuz. Gəlin belə bir məqamı nəyi demək istəyirəm? Onu demək istəyirəm ki, siz hər biriniz bax fərqləri izah edirsiniz. Deyirsiniz ki, bax
Əvvəl belə idi, biz belə idik, nisə belə idi. Bəs çıxış yolu? Çıxış yolu necə idi? Bax, mən deyim. Buyurun. Çıxış yolu birinci növbədə uşaqlar o bələkdən üzü bəri gəlinə gərək başa salasan ki, sənin dövlətin var, sənin xalqın var, sənin millətin var, sənin ədəbiyyatın var, sənin ənənən var, sənin tarixin var, bununla tərbiyə eləyəsən. Yoxsa məsələ deyək ki, var dövlət, yəni pulla tərbiyə olmur. Tərbiyə budur ki, o mənəviyyətə, Türkiyədə var o. Hətta görürsən ki, əskər getməyən olanlara Türk qız vermir. Yeri gəlmişkən, bu Atatürkdən sonra formalaşdı. Yəni, bəli, biz formalaşdı bu qoysaq əsasını, bəlkə də 50 il, 60 ildən sonra bu görüşdənə bilərmə? O, mehmətçiklər var. Yəni, biz də formalaşdırmalıyıq. Yəni, bizdə də olmalıdır. Bizim indi müstəqil dövlətimiz var. Biz hələ o vaxtı veriydik ki, biz başqa-başqa millətlərin tərbiyəsi də vardı üstümüzdə. Ancaq indi bizim özümüzün böyük insanlarımız var, yetkin şəxsiyyətlərimiz var. Bizim təkcə üzeyir bizim üçün nümunədir. Bəli. Rəşid Behlulov bizə nümunədir, Qara Qarayev nümunədir, Səməd Surun nümunədir, Cəlmə Məşqulzadə, Sabir nümunədir. Yəni, biz onları sevdirəndə, biz deyək ki, Ələqaşıqlınskini sevdirəndə, mehmanlar o sevdirəndə, onda bizim xalqımız bəli. Rəsəm, siz bunu nəinki Azərbaycan qızlarına, Azərbaycan oğlanlarına da yetişmək lazımdır. Yazılar bizə, sizcə gəncliyin bu şəkildə yetişməsində ailə, cəmiyyət yoxsa sistem günahkardır? Bəlkə Avropaya inteqrasiya günahkardır, Roma adlı nikli dinləyicimiz soruşur. Buyurun. Bir var sünni surətdə o inteqrasiya gedəsən, bir də var ki, öz mənəviyyatınla gedəsən, öz tarixinin demək ki, yaratdığı ənənələrlə gedəsən. O ənənə heç vaxtı itmir. Gözəl ənənə yaşayır, əbədi olaraq yaşayır. Yəni elə bilir, dursun ənənəsi yoxdur, onun da var. Başqalarının da var, palyakın da var. Yəni onlar öz ənənəsini əl çəkməyib ki. Yaxınlar məsələn. Ha. Şəhmi bunlar öz ənənəsində. Məncə biz dərhal öz ənənəmizin nənə, ata-baba, ata-baba ənənəsini itirmək. Amma eyni zamanda siyasi idarə etmək, ictimai mühit, demokrasiya, yəni bugünkü dünya ilə abu havası ilə uyğun gəlir. Şəfiqə Əfəndiyeva olub, Adil Əfəndiyevin anası. Yəni bizim çox, hələ, Cəlmə Məhmədquluzadə, Həmidə xanım, Məhmədquluzadə. Yəni, qadınlardan da bizim çox görkəmli demək, şəxsiyyətlərimiz olub ki, o vaxtı. Hələ o vaxt ki, hələ heç Sovet hakimiyyəti də yox idi, başqa bir Azərbaycan, bəlkə də üstündə 1000 əl vardı. Bugün də var, narahat olmayın, yazmayın, bugün də var. Yox, nə qədər olsa, yetişirlər, mühit, siz elə düşünməyin ki, yəni, həmişə əvvəl olub. Bugün də, bugün Azərbaycan bir çox gənc ictimai belə deyək, təşkilatları var. Yeri gəlmişdən sabah beynəlxalq gənclər günündür. Bugün orada çalışan qızlarımız var. Bugün yeri gəlmişdən bir çox, yəni təbii ki, nazir olmaq üçün, deputat olmaq üçün müəyyən yaş sənizi var. Onlar gənc olar, bəlkə də elə gənclər var ki, mən tam əminliklə deyirəm ki, atalarımızın yaş sözü var ki, ağıl yaşda deyil başladı. Bəlkə də orada oturanlardan bəlkə də daha aktiv xeyir verə bilər Azərbaycana. Gəlin bir neçə ismazlara keçim. Bizim qızlara vətənpərvərliyi öyrətsək yaxşı olar. Bunu hərbiçi Zahid yazıb. Axşamınız xeyir, qonaqlarınızdan soruşuram. Azərbaycan qızlarının müasir, qlobal, underground, yoxsa klassik egoizm və ya feodal üsulla yetişdiyini deyə bilərsinizmi? Yəni, deyə bilərsinizmi? Yetişdiyini deyə bilərsinizmi? Hansı üsulla yetişdiyini? Roma soruşur. Yəni, ki, fərqli bir şey dedi. Müasir, qlobal, underground, yoxsa klassik egoizm və ya feodal üsulla yetişdiyini. Yəni, çox biraz qabarıq verdi. Təbii ki, klassik feodal üsulla da bu çox deməzdim ki, bugün bizim gəncimiz belə. İstisnalar var. Biz, hər birimiz qeyd elədik, siz də qeyd elədiniz ki, yəni müəyyən ailələr var ki, həqiqətən də bir qədər qıza sağlam düşüncə ilə yanaşmır Azərbaycan qızına. Hər şeyin kökündə birisi sevgi durur. Evladı sevgi ilə yetişdirmək lazımdır. Gəncliyi qız olsun, oğlan olsun, fərq etməz. Yazırlar, ailə var ki, arvadını Bakı Dövlət Universitetində qəbul olduğu halda oxumaqdan məhrum etdi. Ax, bu nədir? Ramil soruşur 902-yə. Çox mənfi bir aldı. Mənfi bir aldı, təbii ki. Və siz gedirəsiniz ki, əvvəl bu az idi belə bir şeylər, amma indi belə şeylər var. Niyə? Görəsən. Bilməm, daha da irəli getməkdənsə... Yox, bu mental düşüncəmizdən irəli gəlir axı. Qətiyyən mental düşüncəyə qalsa 50 il bundan qabaq niyə icazə verirdilər? Əksinə, bərabər, qoşa, qanat kimi əşirsə... Demək siz əvvəl çox oydu bu mənada. İcazə mənasında çox oydu. Yaxşı mənada var. Amma bugün xaricdə oxumağa getməyə belə bəzən icazə vermirlər. Elə qızlarımız var ki, həqiqətən xaricdə oxumaq istəyir. Misal üçün, bax, bir dinləyicimiz də çox maraqlı bir şey yazıb. Axşamınız xeyir, xaricdə 19 yaşında hələ də bakirədirsə, bu artıq ayıb sayılır qız üçün. İnanın mənə, bizdə də artıq gedişat bunu göstərir. Həsən adlı dinləyicimiz bunu 902-yə yazıb göndərib. İlyas müəllim, bir gözəl məqam. İndi onu, əgər o sualı verən adam, ya yazan adam düşünməlidir ki, onun da ailəsi var, qohumları var. Gör, o ölçü ilə, o ölçü, Azərbaycan ölçüsü deyil.
və onu bugün Azərbaycana tətbiq eləmək və onun haqqında Azərbaycan yəni qayğı çəkmək o düz qayğı deyil. Yəni əslində o namus deyilən vaxtı ilə olub bu namus söhbəti o qadına əbədi lazımdır. Hı-hı. Hansı ailə nə zaman ailə qursa ona lazımdır. Başına qaxınç olmasın deyə. Ona görə özü heç zaman o tip insana bəlkə də yanaşmaz həmin sual verən adam. Məsələn ki bu bakireliyi qabardır. Amma gəlin bundan razılaşaq. Bakirəlik onun gözəlliyidir. Onun gələcəyidir. Sizə danışırsınız ki mən bakirə adam bakirədir, bakirə qız bakirədirsə bu demək ki o əxlaqlıdırmı? Belə yanaşmalıyıqmı? Bəyən bugün bakirə ola ola başqa cür oyunlardan çıxan qızlar yoxdurmu? Gəlin bunları da deyək. Niyə? Niyə bu bakirəliyi biz bu qədər qabartmalıyıq? Niyə bizim mentalıq? Ola bilər yox bu belədir. Tənzərə xanım, buyurun, cavab verin. Mən o suala cavab vermək istəmirəm, bilirsiniz niyə? Elə bax bu sualı verməyin özdə, axsaqqal bir yazıçımız burada oturub, şairimiz. O sualın özünü qoyuruşu düzgün deyil. Gəncimiz onu gərək nəyi bəyənmirsiniz? Bəki mə deməli yaxı? Nəzərə xanım, bu məsələni niyə qaçırıq? Bu biz nəyə bənziyir? Qız uşağı gəlir anasından nəyisə öyrənmək istəyir. Ana ona başa salmır, intim tərbiyə vermir. Niyə belə yaxşıq? Necə Avropa verir o tərbiyəni? Yox, biz Avropanı qoyaq bir kənara, Avropadan danışmırıq. Gözümüzdən danışaq, buyurun. Vermir, heç bir vermir. Heç bir vermir. Biz verək də. Yox, nətər verməliyik? Niyə verməliyik? Hər ananın qızı ilə çox gözəl intim söhbətləri olur. Yenə biz bunlardan yoxsun zat deyilik ki. İlyas müəllim bayaq ən ciddi məqamat oğundu. Biz onu biraz üstündən keçdik. Deyir ki, bağçadan başlayırdı verilən tərbiyələr. Nədən? Millətinin ədəbiyyatını, tarixini, ən gözəl adətlərini evladlarımıza məktəbdən başlayaraq öyrədirdilər. Hansı yöndə yetişməsini sağlayırdılar. Sevgi ilə böyüdürdülər. Vətənə, millətə, İnsanlığa sevgi ilə böyüdürdülər. Demək təhsildə də problemimiz, təhsildədir. Yox, təhsildə də var. Amma bunların hamısı bilirsiniz necədir? Yenə deyirəm, ailədən başlayır. Üzr istəyirəm, indi 5 dənə adam... Mən bilirsiniz nəyin tərəfdarıyam? Mən Avropanın ən gözəl şeylərini biz qəbul eləyək. Bax, məsələn, insana dəyər vermək. Sosial təminatlar var onların, yaşlı insanları xoşbəxtdirlər, çünki sabahını düşünmür ki, yaşlananda mən küçədə qalacam, evladım varsa baxacaq, yoxsa bu insan nə, qayğısız yaşayır, çünki devlət onu təmin eləyibdir. Hüquqi devlətdir, insan haqlarına çox ciddi orada üstünlük verir. Heç kəs heç kəsin hüququnu pozmağa haqqı yoxdur. Avropanın gözəl dəyərlərini götürək bunları, götürək təbii ki, buyurun. Bizə lazım olan, amma öz... Bizim dəyərlərimiz var. Bəs sual verin. Bax, qız, bayaq, o balamız dedi, o evladımız dedi. Məsələn, o bakirəlik bu millətin ən gözəl, necə deyim, xüsusiyyətlərindən biri idi. Qız uşaqlarının, məsələn, üzağlığı idi, baş ucalığı idi. Nə var ki bunda pis? Mən niyə axı başqa millətlərin dəyərlərini götürüb özümünkü namusun üstündən xət çəkməliyəm? Bizdə, məsələn, bilirsiniz, namus məsələsi çox önəmli millətimizdə hesab olunub. Nədən olmasın? Hansı valideyn? Bugün belə danışırsınız, cavansınız. Qız atası olsanız sabah, istəməzsinizmi qızınız namuslu, qeyrətli, başınızı ucu eləyəcək bir namus formada geçirdi? Namus bakirəlikdə mi ehtiva olunur? Siz bunu demək istəyirsiniz? Yox. O da onun bir parçasıdır. O da demirəm ki onlandır. O da onun bir parçasıdır. Yəni onu ondan ayırıb belə deyil deyə bilmərik. O da onun bir parçasıdır. Deməyim odur ki, yəni özəlliklə qız uşaqlarını yetişdirəndə ən çox yenə deyirlər bir məsələ vardı. Deyir ki, qızını döyməyən dizini döyər. Dədələrimizdən qalmaq bir misal. Çox moralı bir misaldır. Yo, döymək qızı niyə deyirlər ki döymək? Niyə? Niyə demir ki, qızıma tərbiyə verim, qızımı başa salım, amma deyir döyüm. Çox maraq. Bu bizim mental düşüncəmizdir. Başına qoysan ya halvaçıya gedər, ya zurnaçıya. Belə bir misallarımız da var. Mən demirəm oralarda taxlaq qalaq. Atalarımız niyə elə deyibdi? Tərbiyə çağırır. Yəni bu söz tərbiyəyə çağırır. Tərbiyə çağırır. Tərbiyə elə. Döyməkdir tərbiyə. Yox, döymək mənasına demir ona. Bəs nədir qızını döyməyən dizini döyür? Bilirsiniz nə mənada deyir? İlyas müəllim düz deyir ona. Yəni xətirinə dəyməyəndə tutalım uşaqdır bir səhv eləyib. Gəl o səhvi başa salasan. Bir kiçik qulaq burması da var orada, ola bilər ki. Mən də istəyərdim elə olsun. Piyaner vaxtı küncə qoyma vardı. Küncə qoyma. Biz küncə. Müəllim küncə qoydu uşağı. Yəni cəzalandırmaq o mənada ki, onu tərbiyə dəvət etmək. Biz bir sual verimsə, Tənsarə xanım müəyyən mənada cavab verir. Bugün, İlyas bax, biz quşu tərbiyə edirik, pişiyi tərbiyə edirik, bütün tərbiyə edirik. Yəni evdəki evladını sən tərbiyə eləmirsən. Yəni bu tərbiyə məsələsi nədir? Vətənin bir nömrəlişidir. Yaxşı, mən nəyi demək istəyirəm? Qızla
ana arasında bugün sizde elə gəlmir mi ciddi perde var? Bugün kız açıq aydınla gəlib sevgilisi istediği, tutaq universitetdə oxuyur, sevdiği insan var. Gəlib çox böyük ehtimalla, çox böyük ailələrdə kızın gəlib rahat şəkildə valideynlərinə bunu demək imkanı olmur. Gəlin bunu onun günahın adadır. Ana o şəraiti yaratmalıdır ki, evladı qız uşaq anaya daha çox yaxın olur. Bəli. Mənim qızım da oğlum da olduğu üçün deyirəm bunu. Anaya daha çox. Ana o şəraiti yaratmalıdır ki, qızı ilə elə bir sən münasibət durmalıdır. Qız gəlib anasınla sirlərini paylaşmalıdır. Çünki ata ilə o qədər paylaşa bilmir, amma anasınla bunu paylaşa bilir. Ana bu şəraiti yaratmalıdır. Biz de onu deyirik ki, anada da demək problem müəyyən mənada burada da. Aydan, bizə Gülnaz yavru. Gülnaz, salam əleyküm. Salam. Gülnaz, buyurun, eşidirik. Azərbaycan qızlarının vəziyyəti, ümumiyyətlə Azərbaycan qızları necə olmalıdır? Buyurun. Azərbaycan qızlarının vəziyyəti hamımız yaxşı görmək istəyirik. Amma yəqin ki, bayaqdan xanımın dediklərinə qulaq asıram. Bəzi ehtirazlarım var onun dediyinə. Hörmətim var ona, amma Azərbaycan qızı olaraq fikrimi bildirmək istəyirəm. Xanım dedi ki, övladlarım xaricdə oxuyur. Elədir? Bəli, bəli. Avropanı bayaqdan istəyir. Onda niyə övladlarını xaricə göndərir? Lar xaric deyəndə Avropa deyil. Avropanı Hindistanda mı oxuyurlar? Türkiye'de oxuyurlar. Türkiye'de Avropanın biri ocağıdır. Yok, aydın da. Ama ben demeyim odur ki, Avropanı istemiyorum ki, görür kızımız bize dikkatle kulağı asmıyor. Ben dedim ki, yani Avropanın yaxşı cəhətlərini götürməklə. Siz deyirsiniz ki, bizim kızlarımız varlı oğlanlara can atırlar, ev oğlanlarla tanış olmağa müstəqil deyirlər. Avropada misal gətirsək, Avropada eğer bu yaşda 18-20 yaşında olanca məqsədi var, bilirlər ne inəcəklər. Bizdə hamı universitetə, institutda can atırsa, orada peşə məktəbləri çoxdur. Aşbazlar, dərzilər, indi məşhur modellərlərin çoxu adi dərzilikdən başlayıb. Bizdə amma aşbazlara necə baxırlar? Dırnaq arasında belə çox da yaxşı baxmam, orada o çox hörmətli bir peşədir. Aşbazlara və misal üçün rəqqasiyyə xanımlar ola bilər. Kimsə rəqqasiyyə qız gənc gördüsə deyə bilər ki, nəsə yox, bu nəsə yox, yaxşı qız deyil. Və belə bir düşüncə var. Gənclər üçün biz nə edirik? Ana deyirsiniz, ananın qızla əlaqəti yaxşı deyil, belə pisdir. Ana da bu övladın, bu ölkənin övladıdır. O ananın da bu ölkənin qadını böyüdür də. Bizdə ümumiyyətlə valideynlə bağ yoxdur. Açıb dərdini demək olmur, nə bilim. Biz onu deyirik də, yəni o pis. Amma anamı açıb deyə bilmirəm. Niyə? Çünki anam da bu ölkənin qızıdır. O da bilirəm, başlayacaq saçı olmağa, belə ki, adi belə şeylərdir də. Və siz də qorxacaqsınız o. Biz de onu deyirdik ki, bayaqdan ana o şəraiti yaratmalıdır ki, evladı. Onu deyirik, xanım, bəs indi siz mənə deyin də, xayiş edirəm. Bəs ama mən bunu istəyirəm, sizdən, bayaqdan, biz deyiriksə bir şeysə, bizi təklif eləmək, təklif edin. Siz bir şuar dediniz, təbii ki, bu. Valla yox. Siz çox gözəl məsləhət verirsiniz, amma bunu anasına demək lazımdır. Yox. Mən o da müəyyən güzəşlər eləsin. Hər bir ana balasını başa düşür. Hər bir ana başa düşmür. Yo yo düşür. Sizin ananız başa düşür Gülnaz. Mən isə bir şey. Əgər aldatmasan, yalan deməsən, ana həmişə başa düşür. Yox, heç ananı aldatmayasan. İcazə verin bir. Hər bir episod deyə olmaraq. Buyurun. Misal gətirəm. Tanış bir qızlardan biri bir oğlanla görüşüb yolda və bunun qohumu ya da qonşusu bunu görüb anasına deyib. Bu oğlandan ola bilər universitet yoldaşıdır, ola bilər hər nə ola bilər deyə cavan qızdır. Hı hı. Anasına xəbər çatandan sonra o qızın əlindən telefonunu alınır, bu qızın interneti kəsilir, bu qızın... Hətta soruşmadan ki, kimdir o və yaxud da ki, nədir münasibətləri, bəlkə yani, ciddidir. Yəni, heç nə soruşmadan artıq oğlanla görüblərsə artıq qutardı. Qız döyülür, qız... Hətta qız döyül də deyib. Qız belə bir şey eləmək olarmı? O qızı mən tanıyıram. Aydın. Buyurun cavab, buyurun. Cəmiyyətin demək ki, o ayınız xəbərlərinə baxsanız, görəsiniz ki, nə qədər cəmiyyətdə qəribə hadisələr olur. Hər bir ata-ana bugün evladı üçün narahat olmalıdır. Kiminlə getdi, kiminlə gəldi, hardan getdi, hardan gəldi. Hansı səviyyədə, hansı səviyyədə, nə dərəcədə? Bu mənada, bəli. Bu mənada, yəni ana hər dəqiqə sizin üstünüzə əsə bilər. Adada siz inanın ki, yenə ana sizi çox istəyir, anaya qulaq asmaq lazımdır. Ana laf şillə də vura bilər, ana döyə də bilər. Mən demirəm ki, də indi əlinə böyük bir ağaç götürüb baş yarması yox. Yəni, ananın sözündən inciməyin, anaya qulaq asın. Ana heç zaman evladın pisliyini istəməz, həmişə yaxşı olmasını istəyər. Anaya hörmət lazımdır. Və SMS-lər gəlib hal-hazırda. Təşəkkür edirik Gülnaz zənginizə görə. Hər bir ölkədə...
72-68 sayılı abunə yazır ki, hər bir ölkədə, istənilən ölkədə daha doğrusu, istənilən vaxt gənc nəsil öz keçmişinə görə xarici olur. Yəni bir rusça yazır, yəni öz keçmişinə əsasən bir qədər yad olur. Yəni bəyənmirlər onu. Yəni bu onu demək istədi ki, bir qədər mühafizəkarlıq var və s. Yəni bu da aydındır. Axşamımız xeyir, xaricdə qız oxuduq artıq. Digər ismarlar var. Türkiyə deməyin. Azəri deyin. Özümüzün yaxşısına misal gətirək. İlqar bunu yazıb göndərib və yəni prinsip ki, biz Türkiyəni kifayət qədər qabartmalıq burada. Yəni biz Türk qızından danışmırıq. Biz Azərbaycan qızından danışırıq. Və bizim psixologiyamız dəyişib yazıblar. Başqa heç nə dəyişməyib. Bu dəyişikliyin də 80% teleseriallardır. Belə çıxır ki, teleseriallar insanların, valideynlərin orta nəslin və ya da yaşlı nəslin təsirindən güclüdür. Niyə uduzur yaşlı nəsil, orta nəsil teleseriallara? Bunu isə biz gənci cavablandırmamalıyıq. Mən sizə bir şey deyim. 17-ci əsrdə Açıq Abbasın belə bir şeiri var. Ayağalar bir zamana gəlibdir. Ala qarğa şux tərlanı bəyənməz. Oğullar atanı, qızlar ananı, gəlinlər də qaynananı bəyənməz. Yəni 17-ci əsrdə hər təzə nəsil gələndə, cəmiyyət də təzələnəndə belə narahatlıq olur. Ama heç də o narahatlığa, məsələ deyək ki, lazımdır dözmək. O narahatlığı faciə çevirmək lazım deyil. Çox gözəl dedi Tənzə xanım. Bir irada var, yazırlar ki, valideyn 100 minlik maşın alıb verəndə düşünürmü ki, düşünmürlər ki, bəs balaları uçuruma gedəcək. Vətənə sevgi yoxdur indiki gənclərdə. Fərid yazıb bunu 902-yə. Yox, belə çıxır ki, niyə verməlidir? Azərbaycan oğluna 100 minlik, Azərbaycan oğluna 100 minlik qızına 100 minlik maşında yaraşır, laf 500 minlikdə. İntuasiyonu ağılla işlətmək lazımdır. Ona layiqdir, sən niyə olmasın? Və o ata-ananın qədrini bilmək lazımdır. Mən sonda... Mən istəyərəm ki, aşkilə bütün valideynlər öz evlatları ilə maşın başlayır. Amma təbii ki, bir qədər üzr istəyirəm bu biraz köpüş xaharınlamamaq şərtiylə. Yəni, hər bir insan onun dəyərini bilsin. Və son sualım. Bizim mental düşüncəmizdə olan bir məqam var ki, mənə həmişə bir az maraqlı qalır. Xanım olaraq bəlkə siz bunu dəyək bilərsiniz. Bax, niyə bizdə qızlar evlənənə kimi belə düşünülür ki, qaşın almamalıdır və ya da ki, kosmetikadan istifadə edilir. Niyə bu? Bu nəyə görədir sizcə? Siz necə düşünürsünüz? Bu, ümumiyyətlə, bu kimi nüansların nədir? Bilirsiniz, indi heç o sədd ortadan götürülüb, belə bir şey yoxdur indiki dönəmdə. Amma bir yenə misal çəkim sizə. Türkiyədə də, Avropada da evlənənə qədər də, evlənənə sonra da eyni vəziyyətdə qalır. Yo, heç dəymirlər. Yox, ümumiyyətlə, bunu əsaslandıra bilir. Niyə deyiblər vaxtda belə olub? Niyə? Bu adətin nə xeyri var bizə? Bu nəyə əsas, nəyə demək istəyir ki? Yox, burada pis bir şey yoxdur. Yəni, indi zəmanədə hava çirklənir. Məyyən proses gedir. Yəni, doğulanlar hamısı eyni, belə deyək ki, o alagöz, qaragöz doğulur. Yəni, cəmiyyət əgər bunu eləyirsə, buna ehtiyac varsa eləsin. Bu heç də ədəbsizlik deyil. Bir adətdir, yəni millətdə məhz. Bəlkə də cəmiyyətdə bu özü bir estetikanı qorumaqdır. Yox, bu nəyə estetikanı qoruyur? Hansı estetikanı qoruyur? Yaxşı mənada estetikanı qorumaq nədir? Allah eləməsin. Bir adam görürsən ki, həddən artıq sifətində çox uzun burnu olur, onu kimsə dostları, uşaqlar, cavanlar ələ sala bilir. Yəni, o burnu düzətdirsə, qoy düzətdirsində, bunu nə burada gülməli bir şey yoxdur ki. Bu çox təbii bir haldır. Yəni, cəmiyyətin estetik dünyası gözəlləşir. Əgər qızlar qəşəng geyirirsə, sasını gözəl kəstirirsə, nə bilim, kosmetikadan düzgün istifadə edirsə, bu çox lazımdır. Nə olar? Yəni, o qədər indi qalmıyor, bax, ortadan götürülü belə şeyləri. Ha, o çox gözəldir. Yəni, ona kim əlinə gedə bilər indiki cəmiyyətdə? Hamı istəyir, gözəl görünsün. Halal olsun o gözəlliyi onun, o yaşasın da. Çox sağ olun. İlyas mənim, təşəkkür edəm və sizə də, Tənzilə xanım. Hürmətli dinləyicilər, qonaqlarımız yazıcı İlyas Sabdıq və Azəri Türk Qadınlar Birliyinin sədri Tənzilə Rüstəm xanlı idi. Biz bugün Azərbaycanın gənc qızlarından danışdıq. Bir saat ərzində davam edən tokşomuz ümidvaram, çoxlarınız üçün faydalı oldu. Təşəkkürlə bir daha. Və dostlar, onu da xatırladım ki, sabah Beynəlxalq Gənclər Günüdür. Öz, belə deyək, həm vətənlərimi, bütün gəncləri bir gənc olaraq mən də təbrik edirəm. Gəncliyin adını müsbət mənada hər zaman doğruldaq. Sənə Tofiq Əsənsoy idi. 6 dəqiqə sonra xəbərlər ardından isə Turanın təqdimatını Svetofor davam edəcək. Bizimlə qalın.